dağ murovdu. Bu çayın dağınsa dağdan gələn sulardı. Gözəl təbiəti var, digəl olsun ev yoxdur. Flora Məmmədova 30 ildir Goranboyun Yeni Kənd kəndində yaşayır. 30 il əvvəl Kəlbəcərdən köçkün düşəndə bu daxmaya sığınıb. Həyat yoldaşının vəfatından sonra iki uşağını burada tək başına böyüdü. Baxımsız ev get-gedə daha bərbat duruma düşüb. Oğlu əskərlikdə olan Flora görəndə ki, ev tamam qəzalıdır, evdən çıxıb. Ata evimdə qaldım, orada püskündədir. Oraya da bu qış qar yağdı, Sovet sədrinə də məlumat verdim ki, bizə bir köməklik, suğurta. Anam, suğurta gərək bir adam bir yerdə işləyə ki, gəlir ola, o da suğurtanı ödəyə. Kənddə evlərin çoxunun daşı daş üstündə qalmayıb. Burada 90-cı illərə qədər erməni əhali yaşayıb. Həmin vaxtlar kəndin adı Manas olub. Erməni əhali buranı tərk edəndən sonra 1-ci Qarabağ müharibəsində kənd döyüş meydanına çevrilib. Səngərlər, dağılmış evlər də o vaxtki müharibədən qalıb. Kəlbəcərin işğalından sonra isə məcburi köçkünlər bu kəndə sığınıb. Bəziləri Flora kimi xarabalıqlara əl gəzdirib yaşayıb. Buradakının hamısının öz gücünə tikib. Yəni, hökumət gətirib burada ev tikib. Bir məktəb tikildi, dedi ki, hə, indi evlər də tikiləcək. Üç evlərə də baxan olmadı. Minaya Əlifova da əri Yaqub İsayevlə Kəlbəcərin işğalından sonra bu kəndə sığınıb. Deyir elə o vaxtdan bu uçuq evdə yaşayırlar. Gəl, baxın, gör o nə tərdiyiniz. Ay, sizi xoş gəlin, bax, bax, bax. Gör nə tərdiyiniz. Gör o nə fəhnə gündəyik, bax. Görürsün, ay bala. Kiçik bir otağı olan daxmanın torpaq döşəməsinə palas sərib iki çarpaya qoyublar. Kəndə qaz çəkilsə də onların daxmasında qaz yoxdur. Bax, bugün də yaşayırıq. Bizə qaz çəkməyirlər, qaz verməyirlər. Bax, bugün də, bax, odunla, peşlə, bu zulümlə yaşamışıq. 90 yaşlı Yaqub İsayev deyir ki, bura gələndə fikirləşibmişlər ki, bir neçə ilə Kəlbəcərə qayıdacaqlar. Bir də görüblər ki, az qala 30 il vaxt keçib. Gəldik, o dağda, erməni dağdım. Ermənin damıydı, bizdən qabaq əlim. Kim dağıtmışsa, biz də gəldik elə. Çöldə qalmışdıq, bu qayda qayırdıq. Dəmirdən yorduq, şalapa bax, bu qayda. Yaqub kişi deyir, Kəlbəcər işğaldan azad olunanda çox sevinirlər. Ancaq bu yaşda hələ doğma torpağa gedib çıxa bilməməsi onu qayğılandırır. Görək indi hökumət nə qalırdı. Yaqub İsayev deyir ki, Kəlbəcərə getmək üçün ürək atlanır. Ancaq ermənilərlə əvvəlki kimi qonşuluq edəcəklərini təsəvvür edə bilmir. Bu kənddə yaşayanların çoxu yaşlılardır. Bax, bax, oradan görgün. O qarın dalı mürov Kəlbəcərdir. Ora Murovdur. Həyat Qəhrəmanova da danışır ki, illərdir qapının ağzında oturub Murovun otayındakı Kəlbəcərə həsrətlə baxır. 2 yaşında uşağı dalımla götürüb, gəlmişəm Kəlbəcərin istansiyaya. İndi yeriyə bilmirəm, tura bilmirəm. Bəyim istəyir, deyirəm, uşaqları apara məni bir oraları gəzirə gətir. Vətəndir, mən gönlə çəyil orada biz olmuşuq. Yeni kəndin yaxınlığındakı Qaraçınar kəndində bir ana-bala yaşayır. Onlar da Kəlbəcər köçkünləridir. Ana Seyali Əsədova iki uşağını bu evdə böyüdüb. Oğlunu orduya, qızını tibb universitetinə oxumağa divarları çat-çat döşəməsi torpaq olan bu evdən göndərib. Samir əskərlikdə olduğu vaxt 2-ci Qarabağ müharibəsi başlayıb. Müharibədən yaralı qayıdıb. Bu evdə yaşayırıq, uşaq da çox pis vəziyyətdədir. Kəlbəyin travması alıb, yaralanıbdır. Bu saat 10 dənə qəlpəsi var uşağın. Ağrıları tutanda Allahın adı haqqı. Yəni, 10 nəfər adam tuta bilmir onu. Özünü haradır, özündə ziyyət olunur. Ana deyir, dərmanlarına savayı Samirə başqa kömək yoxdur. Samir Xocavənd istiqamətindəki döyüşlərdə yaralanıb. Müharibədən sonra günəmuz işlərdə çalışır. Müharibə iştirakçısı kimi 80 manat təqaüd alır. Deyir, bədənindəki 10 qəlpə kimi yüzəranların ağırlığı da onu çox incidir. Ağrılarını tutanda özümü hiss eləyəmirəm. Yəni, bilmirəm, nə inirəm, hərəkətimi bilmirəm, yanımda olanlar köməyinə vasitəsilə özümə gələ bilirəm. Dərmanı özümlə götürüb gedirəm, orada işləyirəm, günüyə 10 manata gedib işləyirəm. Allah göstərməsinə, yəni, orada ağrım tutsa, yəni, nə bilmirəm, nətər olacaq da. Samir əlilliyin təyinatı üçün sənədlərini uyğun qurumlara göndərib, amma hələ cavab ala bilməyib. Goranboy rayon icra hakimiyyətinin şöbə müdürü Şahiq Qəmbərli
Səyali Əsədovanın durumunu araşdırandan sonra Azadlıq Radiosuna bunları deyib. Həqiqətən evində narahatçılıq var, yəni ev şəraiti acınacaqlı vəziyyətdədir. Mən nümayəndədən maraqlandım, öyrəndim. Kəlbəcərlərə məcburi köçkünlər. Burada ev tikilmir, ev şəraiti düzəldilmir. Onlarda Kəlbəcərdə yerin təmin olunacaqlar. Şahid Qəmbərli onu da deyir ki, Yenikənddə yaşayan Flora Məmmədova və digər ev şəraiti ağır olan şəxslər üçün də yeni evlər kənddə yox, Kəlbəcərdə tikiləcək. O ki, qaldı kənddəki dağılmış evlərə icra rəsmisi deyir ki, onların yeni tikillərlə əvəzlənməsi dövlət proqramına əsasən həyata keçiriləcək. İnşallah məcburi köçkünlər yurtlarına qayıtdıqdan sonra, yəqin ki, bu gənc ailələr üçün, bu şəhid ailələr üçün, qazilərimiz üçün dövlət proqramı ilə orada yerlər sağlanacaq. Kəlbəcərlərin öz doğma yurtlarına nə vaxt qayıdacaqları dəqiq bilinmir. Amma keçən ildə fermerlər arı təsərrüfatlarını Kəlbəcər yaylıqlarına aparırlar. Keçən ay Azərbaycanda akreditdə olunmuş xarici diplomatlar Toğanalı İstisu Kəlbəcər avtomobil yolunun tikintisi ilə tanış olublar. Rəsmi məlumata görə tikintinin 2024-25-ci illərə dək tamamlanması planlaşdırılır. Azərbaycan hökuməti Kəlbəcərdə aeroport tikməyi də planlaşdırır. Yenikənddə qəzalı evlərdə yaşayan kəlbəcərlərsə nəhayət buradakı ağır durumlarından bir gün can qurtarmaq istəyirlər.